İkinci 190 manatı almaq üçün banklara getməyə ehtiyac yoxdur. Bu mövzu haqqında ətraflı məlumatları sizlərə təqdim edirəm. Vətəndaşların ikinci ayın ödənişini almaq üçün banklara getməyə ehtiyac yoxdur. Bunu açıqlamasında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mətbuat xidmətinin rəhbəri Fazil Talibli işsiz vətəndaşlara 190 manat bir dəfəlik yardımının ikinci ayının verilməsindən danışarkən deyib. Fazil Talibli 190 manat alacaq işsiz vətəndaşların banklara getməyinə gərək olmadığını bildirib. Onların hər biri ilə əlaqə saxlanılacaq. Hansı banka yaxınlaşmalı və bank kartının əldə edilməsi ilə bağlı məlumat verəcəklər. Tələsməsinlər, səbirli olsunlar. Hər bir vətəndaşın adına bank hesabı açılacaq. Fazil Talibli qeyd edib ki, 190 manat alacaq işsiz vətəndaşlarla bağlı artıq bank kartları sifariş verilib. Dəyərli izləyicilər, bu videonu bəyənin və şərh yazın.